Ti ami, ne devo dei miei corsi sui te. Che sai, no? Non so, figlio. Ma non è sacco. Gli è zanahlati. Mi spara dietro, eh? Gli me li, eh? Mi si da. Yerim bəlkə gün içməyə. Xəhə deyə, məhədür. Niyə içməyək? Bizcə gün ayıq gəzək də qadan almışsın. Ayıq olsun say. Heç sənə gözləməzdim. Niyə ayə? Bax o, baba yazıq restoran açıb. Düzdür mü? Düzdür mü? Sual verəm. Bax, mən içməyim, sən içmə. Erşən içməsin, Nizət içməsin. O içməsin, bu içməsin. Cəmaat. Çörəpulu qazanır, külfət haqlıyır. Bana qaçın yazın. Mən heç elə fikirləşməmişdim. Gedək. Gedək ey qadanım, gedək adamı bəllərdir. Mən naxmaq adamam, hə? Yox, kim telefonu götürmüşəm, hə? Bu aparın telefonu qaytarım, hə? Yazıqdır. Qardaşım, sən Allah bağışda, telefonu götür. Bilmədim, üzrə isə belə. Eybi yox, olan şeydir. Qardaş, nə kömək edəyim sən, nə lazımdır? Heç nəyə ehtiyac yoxdur mənim qardaşım. Sadəcə olaraq, orada bir dənə qırmızı maşın olmalıdır, sağ təsdə olmalı, səhvin azıq. Mən ora aparım. Hə, gəl gedək, gəl. Vay, bu gözü çoğunu mu? Ben ne bileyim çoğun da bu. İtoğlu, haradasan? İtoğlu, həməndədir, bələ! Bəs danışan kimdir ki? İçin oğludur! Bağışlay mən də, qadana bağışlayın, atdın, bağışlay mən də. Ya oğlum, nədir ki dostlardan oğlu? Bu sənə həməm olsun! Magnefon oğruları əlindən bezmişəm, Eta. Qo, bura yazım ki, maşında magnefon yoxdur.
Bilirəm, əziz insan, bu maşında maqnitofon yoxdur. Sən heç narahat olma, mən maşına maqnitofon taxaram. Nə? Əmir boyu tənha yaşa, ay kasıb oğlan. Salam, ər kasıb mağaysa, nə var nə yox? Kasıb oğlan. Kasıb elə kasıbdır. Yenə moyka dəşdiysən, eləmi? Burada bax arsa, gəl avtobus görsən, morgaya geçsən. Ay yazıq, ay yazıq. Ay kasıb, ay kasıb. Heç olmasın yol pulum vermə, 30 qəhb yerimdə getməyə yol pulum. Əsin əllə, bu ölkə maşın qoymaq olmur. Yiyən kimi qatsızdırlar, köpə yollə, get! Hə, indi moyukuya geçsən, yolu pulun varım, 30 qəpik verim. Siz Allah bu kəsmə bir nəzir elə, qardaş. Allah yolla bir nəzir elə, qardaş. 10 qəpik, 20 qəpik, ya qardaşlar, ay bacılar. Mənə bir nəzir eləyim. Çox sağ ol, qardaş. Allah qollarını qəbul eləsin. Allah ürəyinə görə versin. Qardaş, dualarını deyək qəbul olun, çox sağ ol. Salam, xanım. Salam. Gözəl xanım, vaxtın varsa bəlkə restorana gedib bir çay içək. Xeyr, sevgilim icazə verməz. Nə? Sən sevgilin var? Əlbəttə ki, o pul verdiyin oğlan mənim sevgilimdir. Nə deyirsən, Əlsa? Həyatım, bəsdir, belə kəsmələrə baş qoşma. Ürəyim, əsəbləşmə, bunlara baş qoşma. Sən 50 manat mənə pul verərdin, mən gedərdim gözəlik salonuna. Qandırıbsan da, ala. Ürəyim, bax, salondan çıxandan sonra evimizə getsən, yaxşı. İndi şoför izləni gələcəm, gəlsin oradan səni götürsün. Düz evə, get. Ay, qardaşlar, bunlar yox. Həvdədə, o gündə söhbətə çalmışlar 15 nəfər idi. Girdim qulluğun içinə, ona bir təpik, buna bir təpik. 2 dəqiqənin içində hamısı sərdim yerə. Bu cəsarət səndə hardan deyir? Halal deyirsən, şir ürəyibsən. Oğulsan, ey oğul. Ağali, bizdə ürək var, ey ürək. Harada bir haqsızlıq görürəm, dəli olurum, gözlərim qızarır. Ona bax, ona bax, arvad görürəm, ona bax, əsl haqsızlıq yox, ona bax. Ay, ona bax, ay, ona bax, Allah, ay, ona bax. Ay, qadını ön qaldırır bu. Həncə beynim çölür həmən. Gözlərim qızarır, qızarır mənim gözlərim. Yox, qızarmıyor. Nə qızarmıyor, hə, qızarır denən, hə? Hə, hə, qızarır. Hə, Hə, tutduk! Qadını niyə döysən, hə? Sən kimsən, qayı qaşqal da! Ay! Əsilim üsənim aldı bu, qadaşdı bu, kişidir bu. Hə, bax gözün indi qızarır. Və mən saat deyirəm, dana, nervlənəndə gözüm qızarır. Nağarsan burada, nə iş görsən? Heç nə var, yarbağa gözləyirəm, salona gelibdir. Aynatik, sağ bir sual verim. Hə, bu, qaqa, ver. Qaqa, eşitmişəm ki, sən arvaddan qorxsan, düz deyirlər. Kim, hə, onu kim deyir, hə? Mən arvaddan qorxanam, mən qələt edir onu deyəm. Arvad qələt edir, mən olan yerdə arvad kimdir ki, hə? Mən nə dedim, o olmalıdır, yəni. Arvadın sözü keçmir, ki, mənim sözüm keçir. Başa düşdüm mən, ha, qaqa. O deyə, yaxşı adam sözün üstünə gəlib çıxar. Arvatda nə qorxmalıyım, evi süpürmüşəm, qabları yumuşam, havanı təmizləmişəm, aynaları silmişəm, tanarmalıyım, Nə? Bələ də, işi görməyənlər qorxsun arvatdan, mən nə qorxmalıyım, gəl dolaşanım, gəl gedək. Can sağlığından təzə alıbsınız? Hə?
çox sağ ol qadan abi. Çox süper deyə müdür, xoşuma gəldi, qəşəng maşındır. Boşuna gəldimi, istəyərdin sən də belə maşının olsun. Ha müdür, istəyərdim, kim istəməz ki? Bax, gözəl insan, əgər sən qarşına məqsəd qoysan, aha, və qarşına hədəf qoysan, çox işləsən, işini yaxşı görsən, işinə məsuliyyətli olsan. Aha müdür, çox sağ ol, çox sağ ol. Tezdən gəlib mağazanı açsan, işinə vaxtında gəlib getsən, çox məsuliyyətli olsan, daha çox işləsən. Aha. Gələn il bu vaxtı, aha, aha, özümə bundan daha gözəl maşın alaram. Bax, etiqadlı olmaq da o deməkdir ki, nə olursa olsun, heç vaxt söz vermə. Əksin görüm, burada bir sigaret var mı? Tapırız. Gəlim yanıq. Əmələ, xələm ələk, mən bir tapırız ver. Salam, ay baba. Söyləyin, Şəmkin fiyalına xoş gəlsin. Bunda papriz olur, bunda ətirlər olur. Heç nə qədər, problem yoxdur. Nə olsun? Aslara, biri var, nə olsun? Və çəkin ciyərim yanıqa, demərim. Ay baba, burada sigaret olur, burada ətir olur, ətir. Qramı 50 qəpirdir. Ben baba, sigaret yok, hep burada parfüm olur. 50 misi 10 manattır ki 3 gün kalıcı etkiler var. Ben köpeğe olur, 50 manada parfüm olur. Hemen bir sigaret getirelim yanır orada. Ay baba, burada papriz olmur. Baba, kadar ben dinlerim ben sanki. Yoktur tutuş gibi yakala. Ayvansız, burada da papriz olmur, etkiler olur. Ben köpeğe olur, hiç de olmaz. Ben Türkçesi olsun, asla ben orada çeşim. Ben ciğerim yanır babanın. Burada etkiler olur, sigaret olur. Qardaş, bunları paketə qoy verirəm. Yaxşı. Buyur, 150 manat ödəyəsiz. Qardaş, mən sən 10 dənə kofta deymişdim. Sən 3 dənə kofta qoyursan, 10 dənə koftanın pulunu istəyirsən. Qardaş, mən səni düşündüyümə görə 3 dənə kofta qoyacaq. Nətər ya, nətər düşünürsən? Yolun uzaqdır, yükün ağır olmasın, daşımaqda çəkinci çəkməyəsən deyə. Hımm, eləmi? Yaxşı. Sevgilim, sən gecəli gündüzüm, sevgilim, sən həmayım olduzum. Ya qardaş, hara gəlsən, 150 manat edirik, 2 manat edirsin. Sayanlı, çətini çəkməyəsən deyə. Salam qadan am, nətərsiz? Çox sağ ol qadan am, yaxşıyam. Gələrdin evə. Çox sağ ol, yaxşıdır. Aptekə boş qoymuşam, yəsiz qoymuşam, indi getməliyəm biz. Hə, heç nə, buyur eşitirəm qadan am. Yadına gəlib, bəyək gəldin aptekdən məndən qarnağı dərmanı aldın, ey. Hə, yadıma gəlir. Mən də fikirli olmuşam, onun əvəzinə sağ zəhər vermişəm. Nə zəhər? Hə, zəhər vermişəm, özdə ən qüvvəlisini vermişəm. Bəli, nətər olacaq, içmişəm mən o dərmanı. Heç nə, nətər olacaq, o verdiyim o zəhər qarnağısı dərmanından 5 manat bahadır, 5 manatım və çıxıb gedim. Sponsor Azər Stil mağazası. O,
xoş gəldiniz, xoş gəldiniz. Buyurun, keçin, əyləşin. Heç xoş gəlməmişəm, bu nədir həkim? Hörmətli xəstə, nə oldu, nə baş verib? Həkim, iki cüzadan nədə tərifləyirdin ki, bu nə çıxdı düzəldiniz amma? Axın, nə oldu? Mənim düzəltdiyim dişlərə indiyənə qədər heç bir şikayət gəlməyindir. Həkim, düzəltdiyim diş üç yerlər qırılıbdır. Onu da zorla kiləyib, alıb gəlmişəm sənin yanına. Axı bu necə ola bilər? Ağzınızdakı diş üç yerindən qırıla bilsin. Dişim kreslonu sıraydı, mən də üstündə oturdum qırıldı. Belə diş olar. Sən nədən həkimsən? Hamı səni tərifləyir, deyil tasarını da çıxır. Hörmətli pasiyent, hörmətli xəstə, mənə də xəstə elədiniz. Mən o dişi sizin ağzınızdan tərcəkmişdim. Oturmaq üçün yox.